hayya çox dəyərli aslan, yəni şir bürcü insanları. Sizləri may ayında olan bucuk astroloji videosuna qoşulduq. Baxaq görək may sənin may 2 minicə ayağınızın bir çox tərəflərində. Siz qida, pulda, paradə, təhsildə, sağlamlıqda vəsait situasiyası nə vaxtdır. Üncliqlikə qeyd edim, aslan bürcü insanları, yəni şir bürcü insanları ə məy ayər ailənizlə bağlı susun ailə enerjisi var. Ailə e, hissiyatı gəlir mənə. Ailənizlə bağlı həssas bir problemi nöqtəsindən gələcəksiniz. A ailə üzvlərinizi qoruma altına alacaqsınız. Belə bir instinkt, belə bir vəsiyət olacaq ki, siz qorumalısınız və qoruma altına alıb da qorumağı başaracaqsınız. Yəni ailənizi qorumağı başaracaqsınız. Və Həm ailəni qorumaq, həm ailə ilə bağlı bir sıra problemlərin öhdəsindən gəlmək, yaxud da ola bilər o ailə içində sizin öz problemləriniz var. E, bu problemlərin də öhdəsindən gələcəyinizə görürəm və bir də bunu hiss edirəm ki, şiir üçün insanlar my IM-da ailə ilə bağlı çox köçəldik, nizurur ağcaq olacaqlar. Yəni ailə bunu, siz və ailənin içində etibarən ailə ilə bağlı bu gözlə deməyə keçəcəksiniz. Hətta ailə ilə bağlı nəsə bir bir şeyləri qeyd eləmək, masa arxası, oturma, ə, təntənə, xoşbəxt anlar belə. Yəni ki, bu gün üç günlər yaşaya bilərsiniz, çünki bu enerjini alıram. Hiss edirəm ki, ailə ilə bağlı çox gözəl şeylər olacaq, üstənilə də ayın sonu. Və ə, baxaq görə indi isə şişirdici insanlarını karyerada neler diyeceğiz? Değerli şeyler. Değerli aslanlar. Kariyerimizde maya sizlerin neler diyeceğiz? Güç kartı geldi. Bir neçe yandan kart çekmek isteğiyle mahkeme geldi. geldi. Değerli ikilisi geldi. Bir de sanki bu karttır. və günəş kartı gəldi. Əgər Aslan bürcü insanların, dövlət qapısı, məhkəmə və ya polis vəl bunu kimi hər hansı problemləri varsa, istəyirəm bilsinlər, onlar bu problemləri həll etməyi başaracaqlar. Və ya Aslan bürcündən olan, çətinliyi olan, tutuğu olan, ola bilər həbsdə olan, ya da bilmirəm də masanın kimi Aslan bürcünə uyğun olan insanların bir Gəfəs enerji səvar burada, qafalar bir qafəsə salınmışdır. Yəni birisi sizi evdə də zəbt edə bilər və ya hansısa bir dövlət orqanı ilə bağlı də çətinlikləriniz ola bilər, real həbsdə ola bilər. Bilmirəm, yəni bu hamıya aidddir təbii ki, amma içində aid olanları da var və eyni zamanda burada mənəvi də həbsdən də söhbət gedir. Yəni real o deyil, məhrumluq olmaya bilər. Nəvəz olaraq kiməsə sanki bir qapalı saxlamağa, nədənsə yəni ki, belə birsiz müncədir. Sizi təcrid etməklə, sizi nədənsə məhrum etməyə çalışan bir ay olacaq. Amma hiç şübhəsiz bunu nöqtəsindən yərəcəksiniz. Siz bunun nöqtəsindən başqaları ilə gələcəksiniz. O sizin zətf dolunduğunuz qəfəs, o nədir? Kimin qəfəsidir? Evdir, iş yeridir, hər nədirsə Oradan qurtulub yenidən azadlığa çıxacaqsınız, küçəyəcəksiniz və höz gücünüzü isbat önəş şubtunmuş olacaqsınız və eyni zamanda aslan bürcü insanları üçün may ayı, ağda satıq üçün o qədər uğurlu bir ay deyil və hiss edəmsənte aya almaq və ya satmaq kimi niyyətlər olacaqsınızda, amma biraz daha böyük belə bir nicitə məbləğ sanki ev almaq, ev satmaq, ya da maşın almaq, satmaq, bəlkə bilmirəm özünə aid bir şeylər. Çalışın, yəni bunları may ayında həyata keçirməyiniz, çünki may ayı biraz daha çox maliyyə məsələnizə çox ciddi nəzər yetirə biləcəyiniz bir aydır. Sanki may ayının əvvəli biraz çox çətin ə buş enerjisi ya da ola bilər nisannın yəni aprelin sonlarında çatın bir enerjisi olur. Bir itkilər vermişsiniz, belə bir nə-nəcə risk etmişsiniz, belə bir enerji var içində. Amma bu riskin, bu itkinin pula demiş yerini də kapatacaqsınız, bağlayacaqsınız. Xüsusilə də mayın sonlarına və növbəti ayın əvvəllərinə doğru çox uzunluq, çox başarlı şeylər olacaq. Və ə şəxsi vəziyyətin olan insanlar hiss edirəm ki, bir dənə problem var, məhkəmə xatı gəlir burada. Bu problem ə, iş, işlə, yəni karyeranızda, təhsildə və eyni zamanda maliyyə məsələləriniz, eviniz, maşınız, gəlirləriniz varıdatınızla da bağlı ola bilər. Yəni ki, nəsə məhkəmə kartı deməkdir ki, yəni bu problem sanki təkrarlanan ə, bir problemdir, də, yəni yenidən oyanat həyatınızda mayısda amma güc qafı nə deməkdir Gücünüzə güc qatır bu növ fər sizə yanından dəstək olur və siz bu problemin mərkəzindən gəlirsiniz və hətta nəinki problem mərkəzindən gəlmək elə baxşağı elə necə deyim bu şeylər olur ki siz bir daha özünüzü özünüzə dəstək edirsiniz nə qədər güclü olduğunuzu və sizdən çəkinmələri olduqlarını başa salırsınız bəzi insanlar və yeni zamanda atlan bürcü insanlarında belə bir şeyi gördüm. Sanki siz ə, bir bir plan, bir layihə, yəni bir addım atmak istəyirsiniz mayda. Xüsusilə mayın ortalarından sonra bu enerji çiçəkləcək, daha çox inkişaf. Amma ə, bir qarşı cins enerjisi var burada. Yəni ki, siz qadınsınız və kişisiniz, kişi isə qadındır. Elə bil o nəsə istəmir. O insan nəsə istəmirsiz bu addımı atasız. O insan nəsə sizi bir əngəl kimi də, yəni önünüzdə durub. Hətta bir söz söyüt yaşaya bilərsiz onunla bir qaşı durma, yəni bir müqavimət prosesi ola bilər ki, yəni bu addımı atmırsınız, amma o ölməyəcək deməyə şəklində, amma keçirəcəklə bildinizmi? Yox məncə etmədiniz. Yəni sanki həm o icazə vermədi, həm də sizdə dirənişinizi axıra qədər göstərmədiniz belə. Biraz üzgün gördüm. Sanki, eee, dirənsəniz və dərdimiz, amma o sizdə dirəniş göstərmədin, sanki o o şeyi həyata keçirmədiniz. Yəni amma üzgün bir e, enerji də var ki, sizdə hə istərdim edim, amma olmadı. Mən isə etmədim. Belə. Bu qədər. İndi isə baxaq görək sağlamlıqda şirləri, aslanların nələri deyilir. Videonun ikinci bölümündə də sizlərə öcə demlenmiş, içilmiş kahve falımız var. Değerli şeyler. Ve baka göre aşkta, yani sizde bu dastayla bakacağım. <laughs> Kartlarımızı karıştıralım. Ümit kartı geldi. Yıldız ümitlilerin kartıdır. ümid etmək gərəkdiyini deyir və para ası gəldi. Bəs burada nə var? Vau. Wow! Bura qədər səbirli olduğunuz, bura qədər gözlətdiniz. Zaman olaraq da birə çəkdiniz, enerji olaraq da çox belə ə, necədim fərqlədiyiniz bir enerjisi var. Əmək biriktirdiniz, ola bilər ilişkinizdir ya ailənizdir, bilmirəm amma May ayında baxın, bu ünitsiz olduğunuz, bəlkə də küçmüsünüz, bəlkə də küçəcəyisiniz bunu. Bu bir, bir ya da ola bilər ki, o partnərlə ərəndə hansısa bir xidmətə anlaşmazlıqlar var, ya da bir şeylərə tam istədiyiniz kimi ə, etmir siz üçün. Bunu dəqiq bilə bilmərik, amma yəni bir nəsə bir ə, xoşa gəlməz bir durum var ki, siz nəyəsə ümid edirsiniz. Amma nə deyir kartlar? Deyir, bəli, bu ümidinizi doğruldacaq ə kova nə deməkdir? Yəni ki, hər şey yoluna düşəcək. Ə, ümidini itirmək, xüsusilə də bekar olan, xüsusilə də həyatında evlilik, yeni döşəklər görmək istəyən. Baxın, insanlar və ümidiniz yüngül. Baxın, şansınız gəlir, seçilirsiniz, işıldayırsınız, yoldaçınız parlayır, bir evlilik təklifi görünür. Evlad yoxdur, evlad enerjisi kasdırmayacağı üçün, yəni hamiləlik dövrü ola bilər, ata ola bilərsiniz, ana ola bilərsiniz ə yaxud ola bilər bəlkə ilişginizdə pulla, parayla bağlı, pul gönləri üçünmə, maddi çətinliklər üçünmə müəyyən bir anlaşılmazlıqlar yaşaya bilərsiz. Demək ki, ə, o insanlar sinarınızda bu cəhətdən də bir problem ola bilər. Bu problem də çözüləcək. Çünki baxın, ailənizə ə, yaxud sizin necə deyirlər, sanki ailənizə, evinizə, ilişginizə bir ə, bir əl, bir yolu, bir bəzək, bir quşbəxtlik, bir şka Yaxı ki, bilə bilə bir şey gördüm. Heç kim yoxdursa da demək siz seçilirsiniz və yeni bir insan həyatınıza bədəm qoyacaq. Yeni və çox ciddi bir insan. İndi isə partnyorların, yəni qarşı tərəfin sevgililərinin bir-birinə göndərim mesajlara oxuyaq. Bahaq bürcü, Şir bürcündən olan kişilər. Sizin o fikrinizdə tutduğunuz qadın sizin üçün Nə dem dem deməyə yəni, şirklə. istəyir? Yəni ki, Maya hansı mesajı vermək istir sizə? Hansı sözləri Maya əmində? Bahaqə məşhur nə? Zəhər, şürya, şit küləri. Sizin həminlə hansı mesajı verir? Cənnət, sən mənim cənnət bağçansın. Demək ki, a sizinlə belə çox mətbə, çox huzurlu günlər yaşamaq istəyir. Xəyalını qurur bu günlərin. və sizinlə davamlı, tunçsuz bir şey yaşamaq istəyir. Və göz bözə karda da gəldi. Kəndim olduğum hər halı çox sevirəm və bilirəm ki, mən özümü sevdikcə sən məni daha çox sevirəsən. Və ə, özünü hiss edir. Yəni sizinlə ə, çox mutludur, sizinlə çox eee inişvən hiss edir. Arada da çox qırılğan bir, in incə, həssas bir insan olduğunu hiss edirəm bu enerjinin. Siz ona dominant davrana bilərsiniz, qırıla bilər, amma yenə də sizinlə çox rahat olduğunu və sizinlə olan gözəl günlərə təallumunu qurduğunu, hətta bu ayında sizdən çox ciddi, çox gözəl addımlar verdiyini deyir. İndi isə Aslan düzününün qatları, aha, sürə. İçinizdəki, göğünüzdəki, yanınızdakı fəlsəfədir. Bu kişi sizlərə mayda hansını məsləhət vermək istəyir? Bu kişi sizə nə demək istəyir? Deyin, baxın. Demək, ki, bu kişi kartlar görə bizə nə deyir? Öncelikle değil ki beni ne kadar seviyorsun? Davranışlarımla bazen ileri giderek seni kırsam bile seni nasıl sevdiğini bilemezsin. Gecelerce seni düşünmekten kendimi alamıyorum. Hep hayatımda ve yanımda istiyorum. Ve diğer e, mesaj. Ya ne alakası var? Doğrusu çok alakası var ama haklılığını kabul etmeme egom izin Verməs. Bu benim için önemli değil ama sen önemsiz bir pisime geldiğin için seni ve kafa ediyorum. Egolarımızın güç mücadelesinde olması canımı sıkıyor. Gördüğünüz gibi aslında bu qaş tarafın kişisi sizi sever. Sizin hakkında merak olan, hisleri olan biridir. Ama e, görün Aslan burcu kadınları bir devə qaş tərəfə altdan alınır ama qaş tərəf dəyişikliyi dəyişik və sanki tez-tez emosiyalar dəyişir və bir qədər aslana görə zəiflik faktidir belə hiss etdim. Və onun sanki necə deyirlər? belə bir cinin qarşısında biz özü özünü kiçik bilmə kimi bir kompleksi var. Yəni biraz kiçilik sanki özünü belə hiss edir və sizin doğrularınızı, yəni tələb etmiş sizin eleştirilərinizi sizin o da toxunuş sərhədləri qəbul edəməmək kimi bir durum olacaq aranızda ya da var. Və qaşı tərəfdə əslində doğru dediyini bilirəm amma məbana eqo mücaizə vermək təkabol edir və sən də sanki eqolarımız müharibə aparır. Sən dominant, yəni bir egoist, mən isə dəyərləri dəyişik olan və səni görməzdən gələn. Daha doğrusu, sənin dediklərini görərəmsə Onda öz yüngülüşünü görəm və daha da kiçilərəm. Çünki e, künmə, özünü daha aşağı hiss etmə kimi kompleksi olan bir insandır. Və "Beni nə qədər sevirsiniz?" yəni bu durum biraz onda, e, sizin onu sevməz və bağlı açıqcası şübhə yaradır. Sanki e, siz daha çox ona analıq edirsiniz, daha çox ona valgenlik edirsiniz kimi hiss edir. Yəni sevgidən daha çox sanki onun ərizətinə görürsünüz. Onu düzəltməyə çalışırsınız. Bir müəllimə kimi davranırsınız, səs edir və bir qədər sanki bu onda sevginizlə bağlı şoka yaradır və o da sizin qarşınızda bir reaksiya göstərməkdən çəkinmir, yə, yəni çəkinmir. Yəni dirənir, o da öz eqosunu göstərir və eqolar oynayır. Və ə, amma düşünürdü, düşünmür. Acı çəkilmə olan durumda acı çəkir. Amma həyatında istəmir sizi istəyir. Əlbəttə istəyir və hər şey istəyir, çünki bir tərəfdən də sevgisi var. Siz siz qala bilməmək kimi bir durumu var. Amma bu egoların savaşması durumu onun canını sıxır özünü də de dediyik kimi. Və gəlin baxaq görək sağlamlıqda sağlamlıqda nələr var? Bəli, aslanlar. Sağlıqda sizlər görməyiniz maye. Şirdəcə insanda sağlamlıqda nələr görməyə Eyes, insanı, ə məyə ayır şir bürcü insanı hansısa bir sağlamlıq probleminin övtdəsindən gələcəksiniz belə hiss edirəm yəni ki ümidsiz olduğunuz bir durum bir ə, məsələ ilə bağlı ya da çox belə ə, sizi üzən bir məsələ ilə bağlı çox xoş xəbər hiss edə bilərsiniz və e, sanki belə bir e, bəzi lərinizdə təbii ki hamınıza aid deyil, bəzilərinizdə belə bir əməliyyat e, gərəkdirən bir durum ola bilər, belə də xədə bilər, təbə də bilər. Amma daha çox hiss edirəm ki, hər şey şifa və sağlığa doğru həll olunacaq. Və hətta özünüzlə bağlı olmaya da bilər bu əməliyyat məsələsi, yaxın dillərlə də bağlı ola bilər, amma sonu şifadır. Şifa alır, yaxşı olacaq. İndi isə növbəti dəstən ədəti sual Baha göre evrenin, kainatın asla yani şiir bölge insanlarına mesajı nedir? Şiir insanına kainatın, evrenin mesajı nedir? Maya'yında. Birlik, baş melek, sandal Geleneksel bakış açıları ve yöntemler. Ruhsal organizasyonlar. Akıl hocaları ve seninle aynı görüşte olan arkadaşlara ee, Bu ise o demektir ki, ve burada ateş dokusu var. Pes etme, yarattığını koru, cesur ol ve kendine inan. Bu ise demek ki, kartlar bize ne diyor? ki, bak, e, aslında May'ayı fırsatlar bakımından ə ötən aylardakı o açıq-o sa, ol risk nədir? Biraz sizə kənardan ağızsızdır. Belə risklərdir, falan filan kimi baxa bilərlər. Bunlar düzəltmək üçün fürsətlər baxımından çox da gözəl, kifayət qədər gözəl bir olumlu bir aydır. Amma hiss edirəm ki, yəni ki, təhlil ətrafımızda təhlili düşünən, sizi ruhdan salan, küllər demiş, sizi eleştirən, sizi çox muzdarif edən Arxanızdan da aşağı, bəkibəsinlə bağlı bir şeylərə lağ edəndə, göstərməsə belə, altdan bir gücünsəyən birləri vardır. Var, müəyyən şəkildə. Və bu sən yenə yəni, cəs cəsarətini qırmamalıdır. Və özün özünü motiv etməsans, yəni başqa birlərindən səni motive edəcəyini, başqa birlərindən səni ayağa qaldıracağını gözləmə. Ə və daha doğru insanlar aramaq lazımdır. Yəni neqativ enerji verən bir şeyləri hər zaman yanlış etdin, yanlışsan, yanlışsan, yanlışsan deyən insanlardan çox doğru, akıl hocalar, yəni doğru məsləhət verəcək, səhvlərinizdən belə dərs çıxarıb sizə doğru yolu göstərəcək insanlar lazımdır. Doğru səninlə, baxın nə desə, səninlə eyni görüşdə olan adam. Yəni siz səhv insanların yanında olduğunuz üçün bəlkə də səhvə yol verirsiniz daim. Başa düşürsüz, çünki yanlış insanlara özünüzü kanatlamaq üçün Siz yanlış addımlar atmaq məcburiyyətində qalırsınız. Amma doğru insanların yanında olsanız, zaten səhv etməzsiniz, çünki doğru insanlar bizi heç hansısa bir yanlışğa sürükləməz. Biz özümüzü onlara subut etməyəcəyik, yanlış addımlar atmaq və atmarız, Atma, atmayız, yəni belə. Və özünə etməyə yaratdığını koru, cəsur ol və özünə inam. Özüncə inanacaqsınız, nə istəyirsiniz, arxasında da sım sık duracaqsınız və sonunda da qazanan olacaqsınız. Bunu da bilə Növbəti 2 kartımız hansı addımı atmalıyıq, hansı addımı atmamalıyıq? Gələnəksə plastik dəstimizdən 2 kart seçək. Baxaq görə, aslan duzu insanları. Mayda hansı addımı atmalıdır? Və də bunu tam tərsə hansı addımı atmamalıdır? Mayda aslanlar hansı addımı atmalıdır? Və hansı addımı atmamalıdır? Aslan bürcü insanları ilişkiniz, münasibətləriniz, duygusal məsələlərlə bağlı qərarsız qaldığınız məqamlarda ə, həməncə qərar almayın. Və hiss edirəm, birisi sizi bir məsələ ilə bağlı tələsiyyəyə gətirməyə çalışacaq. Bu partnyor ola bilər, evli olduğunuz ə, insan ola bilər, sevgilisi ola bilər ya da kənar bir şəxs. Amma tələsik addımlar atmayın. Evliliyinizi, sevgilinizi, nişanlığınızı və ya şi kimi məsələlərlə bağlı tələsik qərarlar verməyin, addımlar atmayın, gözləyin. Belə növbəti bəs hansı addımı atmalsınız? İmparatorluğa gəldi, deyək ki, tanış şirlərə, aslanlara birlik verəcəyə bir Gözəl bir şey, bolluq, bərəkət bəlkə də həyatının doğru insanını, bilmirəm, bəlkə də bir evlad, bəlkə də çox gözəl bir lütf bəxş edəcək mayanda bunu dəirdən qaçırma. Bu şansdır, tac kimidir. Onu başına qoyacaqlar, amma başında atarsan kraliça olmazsan. Yəni başınıza qoyulan tacı orada saxlamağı bacarın. Belə, yəni o lütfü qəbul edin o şansı verlər şansı əlinizlə tələməyin. Hənnə səssizdə şansdırsa tələməyin. Yəni istəyərsəniz yəni, həyatınızın şansını sizi qral etəcək, qral edəcək şansı itirmiş ola bilərsiniz. Və e, sanki daha çox maddiyyət, pul vəsaitlə bağlı olmuş kimi hiss etdim. İndi isə keçək də aslanların, dəyərli şəhirlərin və baxaq görək təhmin falımız nə var. Kahve falına nəstar var. Aslanlar. Aslanlar. Aslanlar, kahve falında biz yolculuq görürəm. Mayayı yol ayıl olacaq. Bir yolculuğu yol xəstəsinə bir yerlərə gedirsiz. Və getdiyiniz yer ə, getdiyiniz yer, yəni belə deyim də bəzi işlə bağlı bəzi qərarlar üçün yol açfoxsuz bəlkə də səyahət anlamında yol açfox zaman, yolçuluqlar və yeni-yeni yerlərə, yeni-yeni qapılara addım atmaq, elə də matematik arajda olmaq, e, əhəmiyyətli də iş, karyer, e, maddiatla bağlı arajda olmaq, qapılar zümək, addımlar atmaq, məsafələr qət etməkdir. Və iki nə dənə böyük bir banerə görürəm burada. İki böyük baner və sanki aynı anda eyni anda üzüllər olmalıdır o anda. Baxın meydana çıxır. Altı sürçü balina eynində üzür. Eynindəki böyük fürsət. 2 böyük fürsət eynində həyatınızı dəyişdirəcək. Diqqət edin, qaçırma, diqqət edin. Bir dağdır. Burada dağ var. Dağ mövqey deməkdir, sitlən məvkidir, yer mövqey deməkdir. Amma o qədər göz var. Ay inanılmaz ayaman. Yəni o qədər söz var. Bir mövqey fürsətiniz ola bilər. Bir mövqeydən danışıla bilər ki, bu sizə qismət olacaq ya da bu yaxşı puldur, yəni sizi daha yüksək tutacaq da, yəni başqalarından biraz fərqləndirəcək, bir neçə səviyyə qaldıracaq bir şey, bir neçə pillə qaldıracaq bir şeydir. Amma o qədər göz, o qədər insan, o qədər nəfs, o qədər danışan olacaq ki, bu məsələ ilə sizdə çox, çox danışılmaq çox olacaq ə biri-biri sinaxlar azsızsınız mayda. Bir nəfər ilə bir şey yox oldu bir anlıq. Bir nəfərin bir nəfərin arasında olacaqsız, peşinə düşəcəksiz. Bu insan kimdirsə, biraz zərər verə biləcək bir insan ola bilər ha. Diqqət edin, sizdən törədilmiş bir şey çala, bir şey uğurlu ya ya bilmirəm, amma biz zərəri toxuna bilərik. Yəni səmimi bir insan kimi görünmür, sanki bir mən sizdən faydalanmaq, sizə bir şeylərdə kömək etmək istəyən bir enerjisi kimi hiss etdim. Və başqa nə var? Dərslərin, faslların çəkildiyi bir aydır. Amma ayın sonundan bir sıxıntı var. Yəni bir sıxıntı duyuram. Sanki ayın sonuna doğru bir sıxıntı duyuram. Bəli bir qorxu küləklər gəldi əslində evinizdən, ailənizdən, yəmininizdən. Bəli bir narahatlığınız, uzaqda deyilsiniz, var. Ə, sizdən uzaqda olan, onunla bağlıdır. Çəkdiyiniz narahatlığınız amma soncova nəticə olaraq yaxşı olar. Borc alma durumu ola bilər aslanlarda. Qolla bağlı əlinin sıxışmağı və eyni zamanda yeni bir başlanğıc. Sanki yeni bir addım, yeni bir təhsil, yeni bir karyera, yeni bir addım, yeni bir iş, yeni bir biznes, yeni bir fürsət, bilmirəm, yeni bir başlanğıc. Bunu gözlə. Yəni bunun üçün kömək istəyə bilərsiniz, pulda istəyə bilərsiniz, dəstək də istəyə bilərsiniz. Sanki biri sizə əl uzatdı. Belə. Ə uzaq yoldan yolcunuz var. Belə atına adı, düzülüblər. Özü də bir yox bir neçə nəfər gəlir. Ə bir yolla siz çıxırsınız, bir yolla da sizə gəlirlər. Hə. Belə gördüm. Başqa burada nə var? Başqa acıqçası baxaq. Diqqətlə gözdən qaçırmıyaq. Bir qadın gəlir. Burada bir qadının enerjisi var. Elə bir nəsbə bu insanla bağlı bəzi söhbətlər gedəcək sizin evinizdə, ailənizdə. Məsələn, o insanın elə bir ki, sıxıntısı mı var, problemi mi var? Yenə rahat edəcək biraz atlanları bu. Belə bir şey gördüm. Başqa da bir şey görmürəm. Yəni bu da əsas deyic ölkələrim. Bu idi. Kafemizi yaxşı, qalmas keçəlsin deyə də. Aslanlar, sizlə çox sevirəm. Özünüzə yaxşı baxın. Gələn bir dəfə qaləli.